Məhləni bürümüş baxsız qar kimi qapımın ağzından kürünən eşq. Ata nəzərində, ana gözündə qədirsiz, qiymətsiz bilinən eşqim. Milyona tay olub minə dəyməyən, kasıblıq önündə vüqar əyməyən, yoxsul çomamızı sevindirməyən, ehtiyac kökünə bilinən eşqim. Sən nələr çəkirsən qəmdən ağaya, sevincim zərrədir, qəmim bəxtiyar. Bir büsal dalınca diyar-ba-diyar, yaralı ilan tək. Bilinən eşqim.